Bakıda kafeyə baskın edilib, sahibkarın azyaşlı oğlunu kaçırıb 200 min manat pul tələb ediblər. Azyaşlının ölümlə hədəliyən quldurlar atasından 20 min manat aldıqdan sonra onu sərbəst bırakıblar. Hadisə yerində çəkiliş qrupumuz olub. Kafeyə baskın edənlər sahibinə xəsarət yetirib, oğlunu girov götürməklə 200 min manat pul tələb ediblər. Hadisə martın 25-i saat 22 radələrində Nəsimi rayonunda yerləşən kafelərdən birində baş verib. Zərər çəkən Ruslan Əliyev o gecənin dəhşətini belə xatırlayır. Uşağımı tutdular, əl-ayağımı bağladılar birinci zajımdan sonra koçla, bıçağı dirəmişlər boğazına. Dedilər ki, 200 min pul gətirməsin. Uşağı bıraxaq. Mənim özümü də əl-ayağımı bağlamışlar. Qan aparırdı başıma. Armaturla 3-4 dəfə vurmuşlar. Qabırğamın ikisi əzilibdi. Nəsə gördüm ki, bunlar gözü dönübdü, öldürəcəklər. Pişim elədim, biraz dilə tutdum ki, bir 20 min qol məqrəbən yığıb, sabah bir gün ortaya kimi yığıb pulu verə bilərəm. Bir 18-20 min, amma 200 min verə bilməyəcəm, indidən anlatmayayım. Nəsə razılaşdıq, elə bıraxdım bula, bula mənə bıraxdılar. Ruslan Əliyev bıraxıldıqdan sonra polisə məlumat verib. Dərhal keçirilən əməliyyatla cinayət əməlini törətməkdə şübhəli bilinən şəxslər saxlanılıb. Nəsimi rayon polis idarəsinin 19-cu polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində hədə qorxu ilə tələb etmədə şübhəli bilinən Cəlilabad rayon sakini Sakit Əlişov və Qəbələ rayon sakini Şahin Quliyev müəyyən olunaraq saxlanılıblar. Kafe sahibi baskın edənləri tanıdığını deyir. Quldurluq əməlini törətməkdə şübhəli bilinən şəxslər bu kafedə əvvəllər kuryer kimi çalışıblar. Gördüyünüz bu mopedlə də ünvanlara sifariş çatdırıblar. Onlar işdən çıxarıldıqlarına görə qisas almaq məqsədi ilə kafeyə daxil olublar və kafe sahibinə və onun oğluna kütalətlə zərbə yetiriblər. Bundan sonra zor tətbiq etməklə sahibkardan 200 min manat pul tələb ediblər. 1-3 gün işləyib məndə, xoşum gəlmədi onun hərəkətləri, nə var adam oxşayır. Amma o biri mənimlə bir 4 ay işləyib, son günə kimi, axşam hadisə olan günə kimi də mənlə oturub çörək yiyib, danışıb, gülüb, zarafatlaşıb. Faktla bağlı Cinayət Məcəlləsinin 182-ci hədə qorxu ilə tələb etmə maddəsi ilə cinayət işi başlanılıb. Nəsimi rayon polis idarəsində araşdırma aparılır.